Azerbaycan devlet sistemi derin bir kavuk şemeresine tutulur. Ben bunu deyirəm. Değerli izleyiciler, kanalımızın efirinden sizlere salamlayıram. Efirde ben Şamı Emin sizinleyim. Bugünkü konağım ise İctimai Siyasi Xadim Zərdüşt Əlzadədir. Zərdüşt Bey, hoş gördük sizi. Hoş gördük. Teşekkür ederim. Zərdüşt Bey, bilirik ki, zaman zaman Azerbaycan İctimai Siyasi Hayatında aktif insanlardan olmuşsunuz. Bugün bir qədər kənara çəkilsəniz də bu fəaliyyətinizi danmaq olmaz. Bu baxımdan düşünürük ki, Azərbaycanın ictimai siyasi həyatında rol olan insanlara bələdsiniz. Yəqin bu günlərdə izlədiniz, son günlər parlamentdə bir sıra deputatlar ardıcılı olaraq fərqli fikirlər, fərqli təkliflər səsləndirdi. O cümlədən Tahir Kərimli prezidentin alternativi yoxdur söylədi. Qudurət Həsənquliyev isə Qarabağda və Zəngəzurda kazinoların açılmasını təklif etdi. Eyni zamanda deputat Aqil Abbas isə Qarabağa tələbələrin könüllü işləməsini təklifini verdi. Bu təkliflər, bu fikirlər cəmiyyətdə heç də bir mənalı qarşılanmır. Belə ki, sosial şəbəkədə insanlar bu fikirləri, bu təklifləri çox ciddi tənqid ateşinə tutdular. Sizin bir ictimai siyasi xadim olaraq bu məsələlərə münasibətiniz necədir? Yəni, bu tənqidlər obyektivdir, yoxsa necə? Əvvəla, hər bir insanın, o cümlədən deputatın, millət vəkilinin öz fikrini söyləmək hüququ var. Bu hüququ onun əlindən alınmaq olmaz. Amma onun bu fikrinə də hər bir kəsin münasibət bildirmək hüququ var. Bu hüququ da insanlardan almaq olmaz. Qaldı Tahir Kəmirinin çıxışına. Tahir bəy 30 ildən yuxarı tanıyıram. Çox savadlı adamdır. Çox rəyaqətli adamdır. Ona dərin hörmətim var. O vətənpərvər mövqeyinə gəlir. Biz təzə tanış olanda Azərbaycan sözü görəndə gözü yaşarır. O da vətənini sevən adam. İndi başına çox gəlib bu işlər bu dövrdə. Bütün xalqın da başına bu işlər gəlib, onun da başına işlər gəlib. Çox təlatümlərdən, sarsıntılı dövrlərdən keçib. İndi bir fikir söyləyib. Mən bu fikrə bir səhsiyyətdən az çox başı çıxan adam kimi münasibət bildirmək istəyirəm. Tayyip Bey deyib ki, indiki halda İlham Əliyevə alternativ yoxdur. Əvvəl indiki halı həm Heydər Əliyev yaradı, həm də İlham Əliyev yaradı. Heydər Əliyev 10 il ərzində, ondan sonra da indi 17 il ərzində İlham Əliyev yaradı bu vəziyyəti. Onların yaratdığı vəziyyətdə, onların qurduqları Azərbaycanda həqiqətən də Əliyev sülaləsinə, Əliyev ailəsinə, İlham Əliyevə bədəl yoxdur. Niyə yoxdur? Məhz bu məqsədlər onlar bu Azərbaycanı bu gün qururlar ki, əvəz olmasın. Yalnız onların olsun Azərbaycan. Fərz edin ki, seçki mühiti də, seçki qanunları da, iqtisadi vəziyyət də, ictimai vəziyyət də, siyasi səhnə də elə qurulub ki, bədəl olmasın. Alternativ olmaz. Əgər yoxdursa alternativ, bütün alternativlər təmizlənibsə və qaydalar elə qurulubsa ki, alternativ olmasın, onda Tahir Əliyev tamamilə düz söz deyir ki, alternativ yoxdur. Sabah təsirini ki, birdən möcüzə baş verdi və ədalətli təmiz seçki dövrü başladı. Bir ay ərzində, seçki dövründə. Bir ay ərzində bu 30 il ərzində qurulmuş sistemi dəyişmək mümkündür. 30 il müddəti, 50 il, 69-dan bəri qurulmuş sistemi dəyişmək mümkündür. Yox, mümkündür. Gecə gündüz televiziya, bütün kütləvi informasiya vasitələri İlham Əliyevi vəsf edir, tərifləyir. Və bütün onun rəqiblərini pisləyir, yamanlayır. Bu vəziyyəti, bu beynlərdə həkk olunmuş şuur, təsəvvürləri bir ay dəyişmək mümkündür. Ona görə mən hesab edirəm ki, Tahir kəndi deyir ki, indiki şəraitdə bədəl yoxdur. Rusiyada Putinə bədəl yoxdur. Onun yaratdığı sistemdə, 20 il yaratdığı sistemdə ona bədəl yoxdur.
Ama başka devletlerde. Ama Tahir Kerem'in üstüyem objektif mi diye bunu? Bu objektif ne demektir? Gerçekliği eksiltirir de. Onun bu sürdüğü gerçekliği eksiltirir. İlham Aliyev ve onun komandası devleti elinde saklıyor. Azerbaycan bütün maliye kaynaklarını elinde saklıyor. Bütün mehbuat kanallarını elinde saklıyor. İnformasyon kanallarını elinde saklıyor. Devlet aparatı, üsteler maliye kaynakları, üsteler informasyon alemi onun bedelsiz edildi. O olan diye şey değil. Diyeydi ki, Fezili, Tahir Kendi, sabahda rakı seçki olsa İlham Aliyev'e 5 nefer galip gelebilir. Buna inanmışsınız. Fersen de ben Azerbaycan şehir senesinde 1-2 nefer tanıyorum. Hiç çok layıklı insanlar. Ve onlardan çok uğurlu, bacarılı devlet başçısı çıkardı. Kimlerdi maraqlı üzüstüyem? Herkese maraqlıdır ki Azerbaycan'ın siyasi sahnesinde bacarılı, layıqətli insanlar kimlerdir? 100 defa demişim. İlgar Məmmədov Azerbaycan'ın rehberi olabilir. Sabahına göre, əhali keyfiyyatlarına göre, sebatına göre, dözümüne göre, sadiqliyinə göre ondan çok güzel devlet rehberi olabilir. Ama ki onu koyar mı? 6 yıl onu hapishanada kürüttüler. Məsul Ameli kürüttüler. Ama özür istiyorum, o hapishanadan çıkandan sonra ona karşı insanların simpatiyası çok aşağı dereceye düştü. Sosyal şebekede her fikir, her statüsü demek olarak tənqid olunur. Niye? Ben size deyim de. Eyni şeydir, sistemdir. Ona karşı sistemli şekilde hem devlet, hem muhalefetteki devletin elaltıları işleyilir. O statüsleri derinden tahlil etsin, görürsün, hamısında məntiq, Azerbaycan'a xeyri var. Ama məhz onu gövdən salırdılar. Ben bunu öz təcrübəmdə görürüm. Öz təcrübəmdə görürdüm. Fərz edək. Mən 20 yanvardan əvvəl deyirdim ki, xalqı orada qarşı toqquşma aparmayın. Qışqırırlar, satqın, qorxaq. Apardılar 20 yanvar oldu. Mən günahkar idim, mən haqsız idim, onlar haqlı. Və onlar haqsız. Bunu fikirləşir. Və Azərbaycan müstəqilləşəndən sonra mən dedim ki, Rusiyaya kəllə açmayın. Rusiyayla dil qazın, qışqırlar. Bu Rus pərəsdir. Ama 90-cı illərdə o cür meydanlara çıxılmasa, üzüstəyəm, Rusiyanın qarşısına belə əli yalın da olsa çıxsaq da müstəqilliyimizi qazandıq. Siz mənə nağıl danışmayın. Sizin qarşınızda oturan adam, siyasətdən və həyatdan çox yaxşı başa düşən adam. Mən sizə sual verirəm. Azərbaycan Rusiyaya qarşı çıxmır. Oturur, əlim belə qoyur, Türkmenistan kimi oturur. Müstəqil olmayıydı. Nağıl danışmayın. Məhz Azərbaycan xalqı Rusiya qarşı qalxdı, Rusiya dağıldı. Rusiya mərkəzdən dağıldı. 17-ci ildə olduğu kimi. Nə mədəni eləmişdi inqilabı, yoxsa Rus generalları çarı məcbur edilər, taxtı tacdan əl çəksin. Bu... Məmədəmi inqilab elədi, yoxsa Lenin Peterburqda inqilab elədi. Ha? Yani özünü şirtmiyor ki, Azerbaycan'ın hem eserinin hem dünyanın şerh sahnesinin vezni çok aşağıdır. O mübarizə olmasa, o mübarizə Gürcistan'da da var idi, Latviya, Litviya, Estonya'da da var idi, Azerbaycan'da da var idi o mübarizə sabit dövründə. O yerdeki, o respublikalardaki mübarizə var idi. O mübarizə müstəqilliyin anı değildi. Həmin ölkələrin, respublikaların milli sərvətini ələ keçirmək yolunda hakim zümrələrin mübarizəsiydi. Yaşasalım. Azerbaycan'da birinci şahs kimiydi? Qarabağlı Vəzirov. Qarabağlı Vəzirov'u aşırmak lazım idi. Ondan sonra şahlı quşu qondu Şirvanlı mütəllifin başına. Şirvanlı mütəllifi yıxmak lazım idi. Elə ki hakim keçdi Naxçıvan'da bir fədəliyinin əlinə, sonra Naxçıvan'ı edərlənə, daxili siyasi mübarizə səngidi. Buydu dava. Gürcistan'da da var. Yine hakim zümrə. Hakim zümrə kim Gürcistan'a hakimlik edildi? Yoksa Gürcistan müstəqil idi de. Eskeri dağılığında hansı Türkiye geri müstəqil olabilirdi? Hiç Allah'ın Türkmenistan'ı müstəqil oldu. Tayyipçan'da vətəndaş müharibəsi oldu. 90 bin adam kırıldı. Hakimiyyət naminə mübarizə idi. İndi maşallah İmam Əli Rəhman 20 ildə oturub özü üçün keçirilir. Əvvəl kəndlərinə verirdi, indi yalnız ailəsinə verir hakimiyyəti. Tahikistan'da, Qırğızistan'da hakim edilmiş çevrilişdi, nülabdı. Nəyə görə? Hakim zümrəyə sərbəti götürmək istəyirəm.
Yəni burada müstəqillikdən söhbət getmir. Yəni fikirlərinizdən belə çıxır ki, 90-cı illərdə də xalqı qurban veriblər hakimiyyətə gəlmək üçün. Bəli. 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 Azərbaycan SSR-in tərkib hissəsi idi. Ərazi bütövlüyünə şübhə yox idi. Ərazi bütövlüyünə şübhə yox idi. Qarabağ bizdə idi. Ərazi bütövlüyünə şübhə yox idi. Azərbaycan qüdrətli, dünyanın ikinci qüdrətli dövlətinin tərkib hissəsi idi. Mədəniyyəti, dili, sənayesi, elmi indikindən yüksək səviyyədə idi. İncə sənəti, kinosu, teatrı idi. Kim bizə söz deyirdi? Sadəcə hakim zümrə, Azərbaycan hakim zümrəsi, özünü xalqdan çox istəyirdi. Məhz ona görə bizim Azərbaycan hakim zümrəsi Azərbaycan mənafiyini qoruya bilmədi. Və salam buydu. İndiki Azərbaycanın hakim zümrəsi bir möcüzə başlıyor. Ona görə mən möcüzə başlıyorum ki, Qarabağ qaytarabildi. O da 100% yox. 75%, 25%-i Rusların nəzarətindir. Mən o dövrdə yaşım az idi 90-cı illərdə Zərdüşt bəy. O dövrü xatırlaya bilmərəm. Kimlər xalqı qurban verdi o zaman hakim zümrə deyəndə hansı insanları nəzərdə tutursunuz? Hakimiyyətə iddia edən, hakim zümrənin hakimiyyətə iddia edən hissəsi üstəgəl özünü xalq hərəkatı adlandıran zümrənin rəhbərləri. Onlar zümrəni şey, az bu xalqı bada verdi. Zərdüşt bəy, mən söhbətimin əvvəlinə qayıtmaq istəyirəm. İkinci orada bəyanat var idi. Qüdrət İstənqoyunun bəyanatı. Bəli. Qarabağda kazinolar. Las Vegas yaradı. Hörmətli millət vəkili Azərbaycanın qanunlarına baxsın, konstitusiyaya baxsın və görsün ki, Azərbaycan qanunlarına görə qumar qadağandır. Bununla uyğun hərəkət eləsin də bəyanat edir. Keçirik üçüncü bəyanata. Abiləbəsinin Qarabağda tələbə inşaat dəstələri. O, biraz qarışdırıb. Sovet dövrü ilə indiki dövrü qarışdırıb. Tələbə inşaat dəstələri mümkün deyil. Tələbə inşaat dəstələri o zaman Sovet ali rəhbərlərinin təşəbbüsü ilə, qərarı ilə həyata keçirdi. Tələbələr gedirdi. Uyuz işçi qüvvəsi kimi işləyirdilər. Amma indi Azərbaycanda belə bir şərait yoxdur. Azərbaycanın kifayət qədər İnşaat potensialı var. Əgər o qadağaları götürsələr, tenderləri bizimkilər olsun, başqaları olmasın, o qadağalar götürsələr, Azərbaycanın inşaat potensialı, bənalarının, dülgərlərinin və s. sayı keyfiyyəti imkan verir ki, Azərbaycan öz gücü ilə Qarabağda istənilən qədər şey tikə bilər, ev tikə bilər, qurğut yarada bilər. Üstəgəl, Azərbaycan 53 milyar qızıl valyuta ehtiyatları var. Tender olan əsimlər çarşısına qonşu ölkələrdən, İrandan, Türkiyədən, Rusiyadan, Gürcistandan, Ermənistandan gəlsinlər, kişinlərdir. İşsizdirlər, pul qazanmaz. Ermənistandan gələnlər orada daha da kök atacaqlar, daha çox ermənilər məskunlaşacaq. Gəlib çıxı gedirlər, Türk şirkətləri gəlib çıxı, burada kök atır. Tikir qutağı çıxı gedir, Türklər tonel qazırlar, qalacaqlar orada Kəlbəcərdə, yox qalmıyor. Toneli çəkdilər, təhlil edilər, pulların altında çıxı gedirlər. Eyni şey, siz Ermənidən niyə qorxursunuz? Ermənidən qorxmur. Erməni insandır da, xalqdır. Qorxsaq bu boyda xalq Erməniyə qalib gəlməzdi. Erməniyə qalib gəlməzdi. Erməni işğalçılığına qalib gəlməzdi. Erməni dövlətinə qalib gəlməzdi. Amma Erməni xalqdır, xalqa qarşı nifrət eləmir. Xalq elə yaxşı da var, kişi də var. Doğrudur, heç bir xalqa nifrət doğru deyil. Yəni, özümüzə mədəni xalqı göstərir. Xalqa nifrət eləmək düzgündür. Pis insana nifrət eləmək olar, amma xalqa nifrət eləmək düzgündür. Pis erməniyə nifrət elə, işğalçı erməniyə nifrət elə, amma erməni xalqına nifrət elə. Çünki Azərbaycanın unutmayan, o qədər pis adamı var ki, maşallah. Bütün xalqlarda var. Bəli, Rusunki var, İngilisinki var, Amerikanki var, Çilinki var, İngilisinki var. Hansı var? Fransınki var. Amma böyük Fransız xalqına kim nifrət edirlər? Diktəyə baxıram, mədəni, özəl xalq, Fransız xalq. Zərdüşt bəy, başqa bir məsələyə toxunmaq istərdim. Bugünlərdə
AMEA'nın Azad Həmkarlar İttifaqı və Fizika İnstitutunun Həmkarlar İttifaqı Komitəsi tərəfindən Yeni Bayramı və Həmrəlik Günü ilə əlaqədar 100-ə yaxın əməkdaşına ərzaq yardım edilib. Baxın, alimlərin ərzaq yardımına möhtac qalması doğrudur sizcə? İndi Azərbaycanın çox kəskin qütbləşmə var. Yuxarı zümrə hədsiz varlı, aşağı zümrə hədsiz kəsir. Təəssüf ki, Azərbaycan alimləri də varlı deyildir. Orta təbəqənin aşağı hissəsinə aiddir. Və onların, əgər onlar qəbul edirsə bu ərzaq yardımı, onların ehtiyacı var. Onu deyim ki, bu sosial şəbəkədə çox ciddi tənqid olunur ki, alimlər ərzaq yardımına möhtəs qalıb. Yəni, insanları bu dərəcədə aşağılamaq göstəricisidir bu. Əgər ehtiyaclar olmasaydı, qəbul etməlidir. Demək, ehtiyaclar var ki, qəbul edirdi. Alimlər də savadlı adamlardır. Özlərinin qədrini bilən insanlardır. Əgər onlar qəbul edirsi, demək, objektiv olaraq onların bu ərzaq yardımına ehtiyacı. Yeni. Ama ben bir şey deyim. Burada ne için burada hansı bir naqislik görürük, kusur görürük. O kadar insanlara yardım gösterilir ki. Kentlerde adamlar var ki gelirler, icra etmezdi ki bize yardım gösterir. Ehtiyacı var. Ehtiyacı var, isteyirler. Onları da verirler. O bir taraftan bunu həmkarlar edeyim, değil mi? Ben. Həmkarların kaygısıdır, borcudur ki kaygı göstersin özgürlerine. Sovet vaxtı da həmkarlar ittifaqları göstərirlər qayğı. O deməkdir ki, Sovet adamları möhtac idilər. Pulsuz putyovka verirdilər kurortlara, yay düşərgələrinə, uşaqları pulsuz verirlər, geçsinlər, uşaqlar kənər düşərgəsini istirahat edəsinlər. Həmkarlar ittifaqı pulsuz mənzil verir Sovet vaxtı. Amma alimlərə pulsuz mənzil verilirmi? Mən bu yaxınlarda bir alimlə təmasda oldum. O, Saray qəsəbəsində alimlərə mənzilin hər kvadratının 500 manata verildiyini söylədi. 500 manat baxa deyil. Özü də qeyd etdi ki, aylıq 460 manat maaş alır. Hazırda da 7 kvadratlıq bir mənzildə qalır. Yaşlı da bir insan alim. Bu, əlbəttə ki, Azərbaycanda ictimai ədalətin yoxluğundan xəbər edir. Əslində, insanlar o yuva hər bir məxluqun haqqıdır. İnsanın yuvası olsun. Mənzil insan üçün yuvadır. Və insanı pulsuz mənzil o adamlara verirlər indiki müasir Azərbaycanda. Kim hədsiz öz loyallığını sübut edib hakimiyyətdə. Tərifləyib, ya otaqlanıb, ona əlam kimi pulsuz təhsil, ya şey, mənzil verirlər. Bu düzgün deyil. Haqqına hər bir insana ya elə maaş verməlidir ki, öz puluna mənzil ala bilsin, yəni ki, xidmətinə görə hansısa bir mənzil verməlidir. Əlbəttə, elə adam var ki, avara, sərgələn, tənbəl, işləmir də, savadı da yoxdur. Ona nə üçün mənzil versinlər? O təbii ona kəsə işinə, əməyinə görə dəyər. Amma adam ki, işləyir, xeyir gətirir, cəmiyyət üçün xeyir adam, ona görə elə maaş versinlər ki, qazancı ilə gedib özdə mənzil alabilirsin. Yeri gəlmişkən elə bu məsələ ilə sərtləşən bir statistikadır. Mətbuatda gedən məlumata görə, təbii ki, bizim mətbuatdan söhbət gedir. Ermənistan dünyanın ən bədbəxt 7 ölkəsindən biridir. Azərbaycan isə dünyanın ən 5 xoşbəxt ölkəsindən biridir. Yəni bu məqamla sərtləşən statistika olduğu üçün nəzərinizə çatdırıram. Bu statistikada bir obyektivlik var mı? Məsəl var, deyim var. Bir var yalan, böyük yalan və statistik. Statistik yoxdur, deyim bu. Mən inanmıram ki, Azərbaycan dünyanın 5 bəxtəvər xalqından biri. Mən buna inanmıram. Bu inanmamadığınızı bir konkret detallı izah edə bilərsinizmi? Hansı səbəblərə görə inanmırsınız? Ətrafıma baxıram, mən aydan gəlməmişim. Ətrafıma baxıram, qonşularıma baxıram, qonlarıma baxıram. İş yoldaşlarına baxıram, küçədə cəmaata baxıram, insanlar arasında münasibətlərə baxıram, dövlət təbiyyatına baxıram, məmurlarımıza baxıram və çox dərin şifə oyanır məndə ki, biz bəxtəvər dünyanın 5 bəxtəvər xalqından biriyik. Zərdüş bəy, başqa bir məqama da diqqət çəkmənizi istərdim. Bilirsiniz ki, bu günlərdə
media haqqında qanun artıq Milli Məclisə üçüncü oxunuş üçün tövsiyə olunubdur. Yəni onu da nəzərinizə çatdırım ki, dekabrın 28-də bununla əlaqədar bir qrup jurnalist etiraz aksiyası keçirdi. Bundan bir müddət öncə də aksiya keçirilmişdi. Bununla bağlı bir çox ictimai, siyasi xadimlər, media hüquq ekspertləri öz etirazlarını bildirirlər. Bunu mütəcə qanun hesab edirlər. Sizin bu qanunla bağlı fikirlərinizi eşitmək maraqlıdır. Siz də jurnalistika sahəsinə yaxın bir işlə məşğulsunuz. Bu baxımdan istədik mövqeyinizi bölüşəsiniz. Bəli. Mən özümü jurnalistmi təqdim edirəm. Siz mənə təqdim edirsiniz ictimai siyasi xadim. Mən bunu razı deyiləm. Çünki mən siyasətlə məşğul olmuram. Siyasət zamanında olduğunuz üçün təqdim etdim. Zamanında siyasətçi vəzifəyə dair, mən heç bir vəzifəyə dairəm. Nəysə, sözüm odur ki, bu hökumətin bu cəhdinə və cəmiyyətimizin təlaşına mən baxanda yalnız acı bir kinayə hissi keçirdim. Çünki bu ona bənzəyir ki, medianı nəzərdə saxlamaq, jurnalistlərin ağzını qapamaq cəhdləri mənə xatırladır. Bu partakratların vaxtı ilə xalqı əsarətdə saxlamaq cəhdlərini. Yadıma gəlir ki, 90-cı ildə Sovet İttifaqında SSR-in süqutunun qarşısını almaq üçün xüsusi bir qanun qəbul edildi, Ali Səvir. Respublikaların SSR-dən çıxması haqqında qanun. O qanuna görə o qədər maneələr qoymuşlar ki, respublikaların qarşısında ki, respublikalar çıxa bilməsin. Nə oldu? Birdən sonra gürültüyle çöktü. Heç kəsin yadına o qanun düşmədi. Biri var, Göçünün bir qəşəng sözü var. O deyir ki, qanunun budağı qurudu, həyat isə yaşıl, kiçik, inkişaf edir. Qanun qurudu. İndi bu quru qanunla yaşıl ağacın qarşısına, yaşıl budağın qarşısına girmək mümkün deyil. Əgər cəmiyyət salamətdirsə, əgər dövlət ədalətlidirsə, jurnalistin ağzını nəyə üçün yumaq lazımdır, onu nəyə üçün təmizləmək lazımdır. Əgər yalan deyərsəm, gəlib sifətini çıxırır. Əgər doğru deyirsə, deyən doğrunun ağzını yumaqsız. Məsələn, mən fərz edirəm ki, Azərbaycan dövlət sistemi dərin bir korrupsiya mərəzinə tutulur. Mən bunu deyirəm. Gəlib mənim ağzımı skoçdan bağışlasa, gözümdə yumsaz, bundan vəziyyət deyir ki, Azərbaycanın dövlət sistemi korrupsiyadan xilas olacaq. Yox, korrupsiya gül kimi var da, görürəm də. Hər sahədə, bütün sahələrdə. Dövlətin nə bir sahəsi yoxdur ki, orada korrupsiya olmaz. Bu korrupsiya mərəzindən necə xilas ola bilərik? Bir dəqiqə deyəndə, yəni bu bir qanundan danışır da. Bu qanunun əsas məqsədi odur ki, hökumət, məmur desin, fərz edir. Zəhri şəhərdə jurnalist ola bilər, fikir söyləyə bilər. Əgər onu bir jurnalist mi tanımaqsa, o fikir söyləyə bilməz. Bu yazma salır, yazma düşür, Qarbaçovun Respublikaların SSR-dən çıxmaması haqqında qanun layihəsini Ali Səvidə təqdim etməsi və Ali Səvidin bunu qanun qüvvəsinə mindirməsi. Amma ondan cəmi bir gün sonra SSR gürültüyle uçdu bağlı. Heç ki o qanun yada düşmədi. Və əgər cəmiyyətdə, dövlətimizdə ədalətsizlik, zülm artdıqca elə bir həddə çatacaq ki, hamı bütün xalq danışacaq, bütün xalqı qazamata basmaq olmaz, qadağın elini olmaz. Bütün xalq danışır olsun. Siz az oğurluyum, mən demirəm, heç oğurlamayın, mayanız oğurluğuna qurulub, amma az oğurluyum. Əlif edilmişkən, alın ama insafla alın. Və ya elə bir sistem qurun ki, o sistem barəyə mən yazmışam, dövlətin rüşvət siyasidir. Bu da istiqlal dövlətini yazmışam, hələ 95-96-cı ildir. Dövlətin böhtan siyasidir, dövlətin rüşvət siyasidir, dövlətin zülm siyasidir. Bu hamısı dövlət siyasidir. Demək, korrupsiyanın qarşısını almaq üçün bir dənə şey var. Dövlət idarəsi şəffaf olmalıdır və cəmiyyətə hesabat verməlidir. Mənim sahibi vətəndaşım hüququm olmalıdır ki, fərz edir, hansısa nazirliyin büdcəsinə girin, baxın, görün ki, bu necə xərclənir? Bu dövlət sirridir. Fərz edir, səhiyyə nazirliyidir. Burada hansı dövlət sirri ola bilər? Və ya təhsil nazirliyidir. Onun bütün büdcəsi, bütün xərcləri şəffaf olmalıdır.
internet olmaz, mən girməliyəm. Filanın bəli məktəb. Bu məktəbə fərq edək 100 min manat pul ayırır və 1 milyon manat pul ayırır. O 1 milyon manat direktorun maaşına gedərdi, xadimənin maaşına gedərdi, müəllimin maaşına gedərdi, təmirə də gedir, işığına da gedir, suyuna da gedir. Bunlar nasıl açıq olmalıdır? Əgər bunlar açıq olsa, şəffaf olsa, orada heç bir kalkışla söhbət gedə bilməz. Heç bir səhiyyədə də, təhsildə də, bütün sahələrdə, icra hakimiyyəti, prezident pul ayırdı. 10 milyon pul ayırdı filan cəmiyyə, rayonun inkişafı üçün. O pul ayrıldı deyilənə görə, mən bilmirəm. O pul öyle qalır Bakıda. Paypuk söylüyor ətrafda və icra başına deyilir ki, cəmatın 10 milyonu yığ, abadlıq işini xeyirdə. O da ki, çağırır işbazları, deyir ki, sən səkinin 10 metresini asfaltın, asfaltın pulunu yiyirsən, o 15 metresini de sən. Bu yıl gedir. Və aşağıda xalqın səsi olmadığı üçün, hakimiyyəti o seçmədiyi üçün, xalqdan çəkinmirlər, xalqdan çəkinmədən, seçicidən çəkinmədən o dövlət büdcəsini ötürülür gibilər. Və bununla əsas məqsədi, o səbəbi nədir? Hesabatlıq yoxdur. Seçicidən qorxmurlar. Bu yaxınlarda təmtaranla dedilər ki, o Panama dosyasində bəlli oldu ki, İran Məliyyədən 700 milyon fund sterlinglik mülkü var Londonda. Bu açıldı. İlham Bey dedi ki, mən uğurlu biznesmenim. Bu nağılı kime danır? Bu nağılı kime danır? Ona inanan oldu mu Azərbaycan? Olmadı. Kemalettin Heydervan, Cangir Əskərvan, milletleri hardan? Hardan? Məlum etsədə Azərbaycanda bir mənbə var. Neft qaz. Bücə. Ondan başqa şey yoxdur. Hər bir hakim, məhkəmə hakimi, özünə dəbdəbəli qəsir tikir. Haradan? Rüşvətdən. Haradan? Polis zabiti, özünə dəbdəbəli şey. Götürür 200 milli maşını sürür. Haradan? Maaşını? Yox. Korrupsiyadan. Yəni bu hamısı bəllidir. Hamısı media haqqında qanun çıxarır, xalqın ağzını yummaq mümkündür. Özünüzü aldatmayaq. Mən misal gətirim. O qədər qanunlar qəbul edilir. Çar Rusiyasında qadağalar var idi, Çar Rusiyası köktü. Səhət İttifaqında qadağalar var idi, Səhət İttifaqı köktü. Azərbaycanda qadağalar var. Əminsiz ki, çökməyəcək, quruluş çökməyəcək. Çalışın, quruluş ədalətli olsun. Bu da demokratik ölkələrdə quruluş dəyişmir. Yüzillərlədir bu demokratik ölkələrin tarixi. Yüzillərlə. Zərdüş bəy, yer gəlmişkən Cahangir Əskərovun adını səkdiniz, Azalın prezidenti, onun da malını, mülkünü, varidatını qeyd etdiniz. Elə bir müddət öncə deputat Aqil Abbas parlamentdə Azalın insanları, sərnişinləri soymasınla bağlı fikir səsləndirdi ki, hara müraciət edirik, kimə müraciət edirik, nəzərə alan yoxdur. Yəni, heç bir fikrimizə şeydən yoxdur. Bunu deputat deyilsə, İnsanlar hər biri də təyyarə qiymətindən olduqca narazıdırsa, niyə bu məsələyə bir ciddi reaksiya verilmir? Gürcüstandan məsələ Türkiyəyə getmək üçün çox kiçik bir məbləğlə mümkündür, elə də Avropa ölkələrinə. Ancaq Azərbaycandan heç bir xarici ölkəyə getmək bəlkə Gürcüstanla müqayisədə 10 dəfə çoxdur. Niyə bu həddə təyyarə biletlər bahadır? Niyə məsələ o cür... Deputat irad bildirir, ancaq buna bir reaksiya verilmir. Deputat Aqil Abbasın Cəngir Hacib haqqında, Azal haqqında dediyi tənqidi fikirlərlə tam razıyım. Ona görə ki, monopolistdir, insarçıdır. Ona görə ki, prezidentin yaxın dostudur, şəxsi dostudur. Ona görə ona söz deyən yoxdur. Amma mənə başqa bir şey maraqlandırır. Aqil Abbas bunu dilinə gətirirsə. Uşaq dedik, siz uzunlar, siz bilirsiniz. Aqil Abbas Azərbaycan jurnalistikasında korrupsiyanın dedəsi, rüşvətin dedəsi. Bunu bilmirsiniz? Təbii ki, ben bilmirəm. Bu şey bilmirsiniz, ben bilmirəm. Adalet gazetinin redaktörü olanda bu əməli başı reketlə sahib vətəndaşlardan yox, polis rəhsəndən, icra başlarından, nazirlərdən pul yedir. Bunu hamı bilir.
Ve bunu hamı bilir ki 12 deputat olur. Kimin sayesinde deputat olur? Bunu hamı bilir. Ve bana çok garip geldi ki Adil Abbas birden Cangir Hacı'yı, Eskerov'u tenkit edilir. Onlar aynı yerler yuvanın boşudur. Onun Cangir Eskerov'u tenkit edilmeye hakkı yok. Benim şimdi olabilir yanılırım. Ve bunu ben dinlemek istiyorum. Ama bütün hallarda objektif danışır insan. Yok, bu meselede objektif danıştı. Ama yeniden ki kim kimi tenkit edilir, benim için çok garip. Özü baştan evvel korupsiyon şeyinin ustasıydı. Azerbaycan mehbatında onun kimi ikinci rüşvet alan yokuydu. Böyle onun mandatı da öyle rüşvetin formasında, hükümet ona verildi, yumsunlar aldım. Mənə maraqlı olan Zərdüşt bəy, bu təyyarə biletlərinin bu qədər bağlı olmasıdır. Hazırda bilirsiniz ki, pandemi ilə əlaqədar quru yollar bağlıdır, cəmaatın insanların cibini soyurlar. Məsələn, mən 3 ildir valideynlərimi görməyə Gürcüstana gedə bilmirəm, maddi çətinlik yüzündən. Bəli. Yəni, təyyarə biletləri niyə bu qədər bağlıdır? Siz gedin Cəngir Əskərovun bağına baxın, onun varidatdan baxın. O çox bəlli olar ki, o Birleşmiş qablar şey var fizikada. Rezin şu anda iki qab birbirine bağlanır. Birine su tökürsen beraber saxlayanda ikisi de beraber olur. Birini yukarı kaldırırsan bu su gelir, doşur, daşırır. Yani o pul da böyle şeydir. O birleşmiş qablardaki kimi. Kimdeyse az olandı, kimdeyse çok olurdu. Halkın ekseriyyeti kasıbdır. Hakim cümle pulu bin bir haray dötsün. Vesselam. Hansı bir nazir balası, nazir nenesi, 200 milyonluk maşın sürendi. Bu demektir ki, bir azı min ailenin çöreği puluydu. Çünkü bu pul büdreden geldi. Büdre ya beraber bölünmeli, nispeten, adalet. Ya da eğer kimse gelip özüne 1 milyona kasır tıkırsa, 200 milyonluk maşın sürüyse, bu demektir ki, bir 10 bin ailenin çöreği pulu yoka çıktı. Ümumiyyətlə, hazırki durumda təyyarə yolu açıq olub, quru yolun bağlı qalması nə dərəcədə doğrudur? Hava yolu açıq olsun, quru yol bağlı qalsın. Bu insanlara ancaq belə deyək, əlavə bir xərcə salmaqdan başqa bir şeydir mi? Yox, yani? O gediş gəlişi məhdudlaşdırır da. Əgər quru yol açıq olsa... İmkanı olan hava yolunda da gedir. İmkanı olan azdır da. Amma quru yoluna... Fərz edelim, 10 milyonla adam gündə gedə bilər, amma hava yoluna 100-200 vəsələn. Yəni bu gediş-gəlişi məhdudlaşdırır. Pandemiyanın miqyasını məhdudlaşdırır. Amma heç olmasa təyyarələrin qiymət aşağı olmalıdır, biletin qiymət aşağı olmalıdır. O başqa məsələ. O da onu dedik, bu məsələni həll eləsin. Kim? Xalq. Xalq bunu həll eləmək üçün nə olmalıdır? Şuur. Siyasi şuur. Vətəndaş kesareti. Yoxdursa, dar. Onda Cəngi Əskəri Tiflis-Bakı təyyarə biletini qaldıracaq ərşə. Vay bizim halımız onda. Yox, yenədən ki, günahkar kimdir? Cəngi Əskəri yox, vətəndaş. Bu vəziyyəti dözən vətəndaş. O günahkar, günahkar. Çox sağ olun, Zərdüş bəy, təəssüf. Bir dənə şey deyim axıda. Zülmün astarı səbirdir. Astarsız neyse şey görmüşsünüz, her şeyin astarı var. Evet. Zülmün astarı səbirdir. Halk səbir etməsə o zülm olmaz. Sağ olun.